Maglar, əgər xatırlayırsınızsa, Avropa və Amerika istehsalı olan filmləri izlərkən biz orada görürük ki, yay fəsli gələn kimi gənclər, xüsusən də tələbələr müxtəlif işlərdə çalışıb pul qazanmağa başlayırlar. Artıq demək olar ki, bu tendensiya ölkəmizdə də aktuallaşmağa başlayır və gənclər əsasən işləmək üçün satış sektorunu seçirlər. Bax, bu məqamda biz işimizi hansı formada və keyfiyyətli şəkildə qurmalıyıq ki, həm işimizdən özümüz razı qalaq, həm də başqaları. Bu haqda isə bizə məlumatları mütəxəssis qonağımız verəcək. Elə ona görə də çox vaxt itirmədən mən onu təqdim eləmək istəyirəm. Qarşılayaq NLP ustadı Babək Bayramov. Xoş gəlmisiniz. Babək müəllim, ilk olaraq xoş gördük sizi studiyamızda. Yaxşısınız, ümid edirəm ki. Xoş gördük. Sizi və sizin simanızda bütün Azərbaycan gəncliyini salamlayıram. Yaxşı ki, varsınız və gəncliyi nurlandırırsınız. Təşəkkür edirik. Yenə də sizin geniş bilik dairənizdən faydalanmaq üçün sizi dəvət eləmişik və inanıram ki, bugün maraqlı məlumatlar verəcəksiniz biz gənclərə. Bugünkü mövzumuz satış adlanır. Babək müəllim, artıq demək olar ki, müasir dövrümüzdə bu söz öz mənasını genişlədi və daha geniş bir dairəyə, məna dairəsinə sahibdir. Və istərdim ki, ümumiyyətlə bu mənanı biraz açıqlayaq, daha geniş formada gənclərimizə izah edək. Çünki müasir dövrdə artıq ekspertlər insanın özünü düzgün təqdim etməsini belə satış adlandırırlar və hətta insanlar yəni fikirlərini, ideyalarını belə sataraq milyonlar əldə edə bilirlər. Sözü istəyirəm elə sizə ünvanlayım və siz geniş şəkildə bizə məlumatlar verin. Təşəkkür edirəm. Satış mübadilənin əsas növlərindən biridir. Bazarlar meydana gəldikdən sonra satışlar da meydana gəldi. Alıcılarla satıcıların məzmunsuna biz bazar deyirik. Ancaq ortada pul mübadiləsi varsa, biz buna satış deyirik. Çünki barterdən satışın əsas fərqi bundan ibarətdir. Ən qədim sövdələşmə barterdir. İnsanlar dəyişirdilər. Pul icad olunandan sonra isə satış meydana çıxdı. Satış bütün istehsalat prosesinin sonuncu həlqəsi olsa da, müasir satışda heç bu sonuncu həlqə hesab olunmur. Çünki satışdan sonraki xidmətlər var. Bunlar da satışa aid olunur. Bəli. Əgər əlimizdə olan məhsul dünyanın ən qiymətli məhsuludursa, satışı bilmiriksə işə yaramaz. Bəs azad iqtisadiyyat zamanı necə inkişaf edə bilərik? Bunun üçün bir çox iqtisadi reformaların aparılması və yaxud da ki, iqtisadi davranışların ortaya qoyulması, bazara yönəlik davranışların ortaya qoyulması özünü göstərir. Bir müştəriyə yönəlik bir işlər görmək lazımdır, məhsula yönəlik deyil. Belə baxdıqda bir zamanlar loqarifm xətkeşləri var idi. Sonra mikrokalkulyatorlar çıxdı, loqarifm xətkeşlərinə ehtiyac qalmadı. Sonra kompüterlər çıxdı və onlara ehtiyac qalmadı. Bugün yeni kompüter proqramları var, hamısı ki, mühasibə tutsotunu gözəl bir şəkildə ortaya qoyur. Əgər o zaman əsas ehtiyacı insanlar nəzərə almasaydılar, çünki burada ortada olan ehtiyac nədir? Hesablama ehtiyacıdır. Loqarifm xətkeşinə və yaxud da ki, mikrokalkulyatora yönəlsəydilər, məhsula yönəlsəydilər, batardılar. Bir çoxlardan ona görə batdı. Çünki insanlara lazım olan nə loqarifm xətkeşidir, nə mikrokalkulyatordur, nə kompüterdir. İnsanlar hesablanmağı daha tez eləmək istəyirlər. Hal-hazırda bizim nəyə ehtiyacımız var? Çox güclü satış mütəxəssislərinə ehtiyacımız var. Avropa dövlətlərini, Türkiyəni və başqa dövlətləri müşahidə eləyəndə satış bacarıqlarına baxırıq, orada müəyyən şeyləri, davranışları idxal eləməyə çalışır, müəyyən bacarıqları idxal eləməyə çalışır. Bəli, elə Avropa, Amerika və xarici ölkələrdən söz düşmüşkən, mən istəyərdim ki, elə sizi dəvət edərkən istifadə etdiyim cümlələrə qayıdım. Çünki mən orada sizi dəvət edərkən söylədim ki, biz xarici filmlər izlərkən görürük ki, orada gənclər yəni yay tətilinə çıxarkən artıq başlayırlar müxtəlif işlərdə işləməyə, pul qazanmağa çalışırlar. Artıq bu tendensiya ölkəmizdə də başlayıb. Yəni gənclər tətil olan kimi çalışırlar ki, bunu səmərəli keçirsinlər və pul qazansınlar öz ailələrinə və yaxud ki, elə özlərinə dəstək olsunlar bu məqamda, maddi baxımdan. Amma təbii ki, onlar satış baxımından o qədər də peşəkar deyirlər, təcrübələri yoxdur və bu məqamda da bir sıra problemlər yaranır və istərdim ki, elə mütəxəssis kimi siz onları buradan elə canlı-canlı öz fikirlərinizi, məsləhətlərinizi verəsiniz. Ümumiyyətlə, bir satıcı və yaxud ki, bir ofisant, deyim, bir gənc müştəri ilə necə ünsiyyət qurmalıdır, necə davranmalıdır ki, öz məhsulunu onlara doğru şəkildə təqdim edə bilsin. Çünki bəzən biz, məsələn, bir kafedə oturarkən və görürük ki, bir ofisant çox laqeyd yanaşır müştəriyə qarşı və yaxud ki, mağazaya daxil olduğumuz zaman satıcı heç arxamızdan çəkilmir. Yəni, bu biraz insanı sıxır, yəni rahat şəkildə alışverişini edə bilmir. Əslində, onun məqsədi bəlkə də kömək eləməkdir seçimlərdə və s. Amma yəni, insan nə qədər olmasa bir qədər psixoloji baskı hesab edir.
gəlir. Yəni rahat olmur yanında satıcı gəzərkən. Bax bu məqamlarda istərdim ki siz daha doğru məsləhətləri verərsiniz ki gənclər bu məsləhətlərdən yararlansınlar. Çox doğru vurğuluyorsunuz. İnsanlar qarşılaşdıqları zaman müştərilərlə o zaman bir növ sanki təcavüzgər bir mövqeyə keçmiş olurlar. Sanki bunu almaq lazımdır. Ona yönəlik başlayırlar, daha çox danışırlar. Satıcıların yol verdiyi səhvlərdən də biri ondan ibarət ki, nə qədər çox danışsan, o qədər onu razı salacaqsan. Bu tamamen yanlış bir şeydir. İnsan ilk növbədə dinləməyi bilməlidir, anlamağı bilməlidir. Anladıqdan sonra anlaşılmağa çalışmalıdır. Bilirsiniz necədir? Mən satıcıyamsa, birinci növbədə müştəri mənə almalıdır ki, mənim məhsulumu ala bilsin. Məni almasa, mənim məhsulumu almağın şansı demək olar ki, yoxdur. İkinci bir tərəfdən də ki, baxın, qarşı tərəfdə mən keçdim, tutalım ki, müştəriyim, qarşıma bir satıcı gəldi və o zaman onun bir fikri var və məhsuluna da inanır, məhsul da çox keyfiyyətlidir. Lap öz örnəyimdən götürüm ki, çox gözəl, keyfiyyətli bir məhsulum var, bunu satmaq istəyirəm. Qarşımda müştəridir. Mən inanıram ki, bu çox keyfiyyətli, sərfəli, qiyməti münasib olan bir məhsuldur. Amma mənim müştərim inanırmı? Deyil, təbii ki. Mən bunu danışmağa başlayanda o zaman mənim bir həqiqətim var, onu verməyə çalışıram. Ancaq mənim həqiqətim qarşı tərəfin prizmasından baxdıqda iddiadan başqa bir şey deyil. Mənim üçün həqiqət olan şey müştəri üçün iddiadır. Bu həqiqət, əgər onun da beynində həqiqətə çevrilərsə, o zaman satış reallaşa bilər. Burada satın alınma motivasiyası yaradılmalıdır. İnsanlar məhsulları almırlar. Aldıqları şey sonunda bir enerjidir. O məhsulun nəticəsində hiss elədikləri duyğuları satın alırlar. Və burada biraz nağılbazlıq bacarıqları ortaya çıxır. Hazır cavablıq ortaya çıxır. Məlum məhsulun müştərini, özünü, şirkəti yaxşı tanımalısan və özünü təqdim eləmə bacarıqlarını ortaya qoymağın lazımdır. Çünki dünyanın ən yaxşı məhsulu da əlində olsa belə, qarşı tərəfin beynində ən yaxşı şəkildə o qavranılmazsa, sənin məhsulun bir işə yaramaz. Satıcıların ən böyük qorxularından birini deyim sizə, rədd olunmaq qorxusu. Yəni, rədd olunmaq qorxusu. Gedir bir şirkətə bir təqdimat eləyir, hər hansısa bir xidmətlərin satmaq istəyir. Qarşı tərəfin yox cavabı alması onun üçün bir kabusdur. Lakin bundan qorxmaq lazım deyil. İnsanlar yoxlara qarşı dəyanəti yox cavabları alaraq qazana bilərik. Başqa cür ola bilməz. Satışda cürbəcür texnikalar var. Ancaq ən vacib olan şey insanın ruh halıdır. Həmin o güvəni hiss eləməsidir. Çünki satışları artıran şey insanda güvən duyğusudur. Psixoloji güc bütün güclərdən üstündür. Əgər səsin titriyirsə, ay birdən belə deyər, birdən belə deyər düşüncələri içərisində isə, çiyinlər düşük, səs batıq, bədən zəiflik, süstük. İnandırıcılıq qabiliyyəti aşağı düşür bu zaman. Bəli, bu vəziyyətdə mən içəri girsəm, o adamın gözləri radar kimidir, dərhal onu hiss eləyir və bu adam özünə güvənmir, mən buna niyə güvənim deyə bir tərz içərisinə girəcək təbii ki. O zaman nə eləməyimiz lazımdır? Çox güvən. Əgər psixoloji olaraq güclü deyilsinizsə, içərdə 100% şansınız da olsa girməyin deyirəm. İlk növbədə o gücü yaratmağımız lazımdır. Hər bir insan o gücü özündə yarada bilər. Bir anda, bunu anda adi bir örnəklər deyim sizə. Əgər bunu yoxdursa, yarada bilmirsinizsə, hansı texnikalardan istifadə edirsiniz? Gözlərinizi yuxarı çəkməyiniz lazımdır birinci növbədə. Çünki gözlər hələ girməmişdən qabaq, gözlər yuxarıda qalmalıdır, nəfəs sürətlənməlidir, çiyinlər bədən düzəlməlidir. Və o anda iç danışığını da, yəni ki, özünü gücləndirəcək şəkildə danışmalısan. Bugün həyatımın ən uğurlu günüdür, istədiklərimə tam nail olacam şəkildə bir iç danış. Buna çox lazımdır, 2 dəqiqə bəs eləyəcək. Və bundan sonra içəri girdik və yaxud da ki, müştəri ilə davrandıqsa, o zaman biz başlayacaq söhbət eləməyə, ancaq bədənimizdən arxain vəziyyətdə olacaq. Bədən onsuz da öz müsbət mesajlarını verəcək. Həqiqətən də çox gözəl məlumatlar verirsiniz, Babək müəllim. Amma bu məqamda mən sizin sözünüzü kəsməli olacam. Çünki sırada başqa yöndə məlumatlar verəcək gənclərimizə. Çünki süjetimiz var, müxbirimiz maraqlı bir süjet hazırlayıb. İstərdik ki, həmin süjetimizi izləyək, sonra da söhbətimizi davam edəcək. Yer
kürəsinin həyatın necə meydana gəlməsi ilə bağlı çox fərqli fikirlər var. Amma dövrümüzdə inkişaf edən elm və texnologiya sayəsində bu suallara artıq doğru və məntiqli cavab verməyimiz mümkündür. Amma Charles Darwin dövründə canlıların kör təbii təsadüfi dəyişikliklər nəticəsində öz-özünə meydana gəldiyi düşünülürdü və belə hesab edilirdi ki, canlılar milyonlar il ərzində çevrilir, dəyişilir və nəhayət digər canlıları formalaşdırır. Əgər nəzəriyyəm doğrudursa, növləri bir-birinə bağlayan saysız-hesabsız ara keçid növləri olmalıdır və onların yaşadıqlarının dəlilləri də ancaq fosil qalıqları arasında tapıla bilər, deyir Darwin. Məsələn, əgər balıqlar dəniz ulduzlardan təkamül edərək meydana gəliblərsə, o halda dəniz ulduzları milyonlar il ərzində yavaş-yavaş çevrilib dəyişilməlidir, nəhayət balıqları meydana gətirməlidir və bütün bu canlılara aid daşlaşmış qalıqlar tapılmalıdır. Paleontoloqlar son 150 ildir ki, suxurları araşdırırlar və suxurlardan daşlaşmış qalıqlar tapırlar. Yəni canlılara, heyvanlara aid daşlaşmış qalıqlar tapırlar və ara keçid formalarını axtarmağa çalışırlar. Belə ki, Darwin nəzəriyyəsinə görə, məsələn, suda qurda yaşayanlar balıqlardan təkamül keçiriblər. O halda bu iki canlıları birləşdirən ara keçid formları olmalıdır. Yəni, hər iki canlının xüsusiyyətlərini daşıyan müxtəlif canlılar olmalıdır ki, və bu canlıların qalıqları da fosil qalıqları arasında tapılmalıdır. Balıqlara aid qalıqlar tapılır, məlum olur ki, balıqlar milyonlar il bundan əvvəl yaşayıb. Suda qurda yaşayanlara da aid daşlaşmış qalıqlar tapılır və məlum olur ki, suda qurda yaşayanlar da milyonlar il bundan əvvəl yaşayıb. Amma arada olan ara keçid formlarına aid, yəni hər iki canlının xüsusiyyətlərini daşıyan patoloji canlılara aid qalıqların heç biri tapılmır. Və bu nəyi göstərir? Canlıların təsadüfi, kör təbii proseslər nəticəsində çevrilmədiyini, dəyişilmədiyini və canlıların ilk yaradılışdan etibarən necə yaradılıblarsa o şəkildə qaldıqlarını göstərir. Və alimlər dediyim kimi, suxurları 150 ildə araşdırırlar və müxtəlif qatlar arasından milyonlar il ərzində çevrilməyən, dəyişilməyən canlılara aid qalıqlar tapılırlar. Məsələn, nələr tapılır? Deyək ki, uçan balıq fosili tapılır. Baxın, burada canlının daşlaşmış qalığını görürsünüz. Bu isə yuxarıdakı isə canlının hal-hazırda yaşayan formasıdır, uçan balığın. 95 milyon illik qalıqdır. Yəni 95 milyon il bundan əvvəl bu canlı hansı xüsusiyyətlərə sahib idisə, dövrümüzdə də eyni xüsusiyyətlərə sahibdir. Milyonlar il ərzində heç bir dəyişikliyə məruz qalmayıb, yəni əslində heç bir təkamül keçirməyib. Və yax timsahlar, məsələn 100 milyon illik timsaha aid daşlaşmış qalıq. 100 milyon il bundan əvvəl yaşayan timsahlar necə idisə, dövrümüzdə yaşayan timsahlar da elədir. Yəni milyonlar il ərzində heç bir dəyişikliyə məruz qalmayıb, yəni əslində canlılar heç bir təkamül keçirməyib. Və yaxud da alimlər suxurları qazanda həmçinin kəhraba içərisində, ağac kirəsi içərisində də müxtəlif həşəratlara aid qalıqlar tapırlar ki, burada hətta həşəratın qanadlarına qədər görsənir. Bu nəyi göstərir? Məsələn, qanadlı qarışqa fosilləri tapılır 25 milyon illik. Bütün bunlar hamısı canlıların milyonlar il ərzində heç bir dəyişikliyə məruz qalmadığını göstərir. Həmçinin bitkilər də milyonlar il ərzində heç bir dəyişikliyə məruz qalmayıb. Yəni, bütün bu məlumatları bir yerə toplasaq, dövrümüzdə bu aydın olur ki, elmin əldə etdiyi sübutlar nəticəsində bu aydın olur ki, canlılar milyonlar il ərzində çevrilib dəyişilməyib və ilk yaradılışda necə edilərsə dövrümüzə qədər də eli gəlib çıxıb. Bəli dostlar, Babək müəllimlə satış mövzusunda söhbətimizi davam etdiririk. Babək müəllim, istərdim ki, bir qədər ümumiyyətlə müasir dövrün ən aktual şəbəkəsi olan sosial şəbəkələrdən danışaq. Çünki burada xüsusən də gənclər aktiv şəkildə istifadə edirlər, iştirak edirlər. Amma insanlar da iki təbəqəyə bölünür demək olar ki, bəziləri bunu şəxsi profil olaraq istifadə edir, digərləri isə biznes məqsədi ilə istifadə edir, öz məhsullarını təqdim edirlər məhz sosial şəbəkədən, bu platformadan. Yəni, işə götürən şəxslər də şəxsi istifadə olunan profilləri hətta, yəni müraciət edənləri axtarır, araşdırır sosial şəbəkələrdə. Bəziləri, çoxları deyərdim ki, bəlkə də nə paylaşdığına, kimlərlə dostluq etdiyinə və s. heç önəmsəmir, fikir vermir. Amma buna baxmayaraq, işə götürən şəxs bunları yəni sonuna qədər araşdırır və baxır, həmin sosial platformadakı vəziyyətə görə şəxsə qiymət verir. Bax, bu məqamda istəyirəm ki, siz bizim gənclərimizə bir qədər məlumatlar verəsiniz, öz tövsiyələrinizi verəsiniz ki, hansı sahədə çalışmasından asılı olaraq necə paylaşımlar etməlidir, özünü sosial şəbəkədə necə təqdim eləməlidir ki, yəni insanlar tərəfindən güvənilən bir şəxs kimi qəbul olunsun. Bir məqamı deyim sizə ki, təbii ki, insanı araşdırırsınız. İstər-istəməz bu günləri araşdıranda ağla gələn şey nədir? Sosial şəbəkələrdə. Girir onun profilinə, baxır nələr paylaşır, nələr paylaşmır. Bayaqlar siz de vurguladığınız kimi. Eyni zamanda orada ciddi bir şeylər varmı? Bu adamdan nələr gözləmək olar? Baxır orada əgər o qədər də ciddi olmayan və yaxud da ki, əyləncə xarakterli, yüngül, bəsit bir şeylər paylaşırsa, belə bir təsəvvür yaran, bəlkə də o adam dəryadır, amma belə bir təsəvvür yaranır ki, bu çox yüngül xasiyyətli bir insandır. Çünki
aldığımız şeyi, yani verdiğimiz şeyle eyni olabilmez. Ben bir informasiya yayıram, başka bir niyetle yayıram. İnsan öz sevincimi bölüşürüm. Karşı taraf ona bakır, çok yüngül, xasiyyətli bir insandır kimi mənalandıra bilər. Tutalım ki, e-mail alanda, mesela üçün, məsələn, deyirəm ki, Elşən Muxtarov, mesela üçün, .@.com. Düzdür mü? Bəli. Bu şekilde götürəndə acı ciddi qəbul edir. Məsəl üçün, eliş kimi o belə şeyler olanda o kadar da ciddi qəbul olunmaya bilər. Çünkü işe götürənlər bunlara fikir verirlər. Əllərində olan bütün məlumatları dəyərləndirə bilirlər. Əllərində olan məlumatlar da hardandır? Bizim verdiyimiz məlumatlardır. Biz nə veririksə insanlar onu dəyərləndirirlər. Həm bədənimizlə, həm sözlərimizlə, həm online resurslarımızla bütün əllərində olan məlumatları bu şəkildə dəyərləndirirlər. Və orada da bir qənaət hasil eləmiş olurlar. O zaman biz sosial şəbəkələrdə öz məqsədimizə uyğun bir şəkildə paylaşımlar eləməyimizdə fayda var. Təbii. Mümkün qədər ciddi insanları maraqlandıran. Doğrudur, yumoristik paylaşımlar çox gözəldir. Lakin hər bir şey müəyyən estetika daxilində olanda daha yaxşı olur. Təşəkkür edirəm. Yəni kifayət qədər maraqlı, ətraflı məlumatlar verdiniz. Yenə də hər zamanki kimi. Minnətdarım. Çox sağ olun. Sizə gələcək fəaliyyətinizə də uğurlar arzu edirəm. Çox sağ olun.